Bəli, görü. Araz Abdullayev ve Elşan Abdullayev'in yoxluğu bugün özünü nelerce göstereceği. Bu hücumdan sonra bilərik. Qapçı edəbdə çıxırtır. Bolçu zərbə vura bilərdi. Ruslan Məsirli. Koronado zərbəsi ama yenə müdafiəçilərdən qayıdır. Beşvan Santini Xorvatiyalı qapçı topu oyuna daxil edir. Bu isə bir qədər əvvəlki epizodun təkrarıdır. Daha sonra Magomedov'in topu ilə ötürdü. Qvanzavın ötürməsi ilə əliyə doğru. Real Nəcafov yaxşı keçdi rəqib futbolçunu. Fikir verirsən sən arxa xıçı rəqib qapısına. Ama topu yaxşı qəbul etdi. Ve hücumu devam edir Azan. Cermeyi açısı istikamete ötürme. Real Nəcafov önüne gel. Vəziyyət yoxdur ve top kapıdan keçəcək mi? Ve keçir. Hesab açılır. Azan hesab açılır. 1-0. 1-0 Azal hesabı açıb mı, ama yok, gol hesabı alınmır deyəsən. Mən belə başa çıkardım, qapçıya karşı hücum qeydə aldı bu epizodda. Yəni buna görə Rəhim Əsar çok güman ki gol hesabı almadı. Və ilk epizodda top kapı xətri keçmişdi ya yox, o da bizim üçün maraqlıdır. Həmin epizodu da biz izləyəcəyik. Bir qədər əvvəl dedim ki, Real Nəcafov topu yaxşı qəbul edə bilir, topu özündə saxlaya bilir. Bir daha həmin epizodun təkrarı. Qol idi. Top qapı xəttini qol idi. Keçmişdi. Qapı xəttini keçmişdi. Top qapı xəttini keçmişdi. Bir daha rejissorumuzdan xahiş eləyək ki, həmin epizodun təkrarını bizə təqdim etsin. Gəlin baxaq. Tərtəmiz qol. Top qapı. Biz hətta kölgədən də görünür ki. Amma qapı arxasındakı epizod Rəhim Əsənov. Bir daha baxaq. Pasivini yazır. Oyuna kənar vəziyyət. Yoxdur. Yaxı da kimi çünki oyunu davam etdirirdi. Bir daha aslında bax. Məncə qoyuldu. Top ola bilsin ki tam şəkildə keçməmişdi xətti, yəni ki daha məntiqli olardı. Nəsilli topu ələ keçirə bilmədi. Əvəzində Royal Nəcafov yaxşı oynayır. Oyundan kənar vəziyyəti yoxdur. Santini irəli çıxır və komandasını xilas edir Neftçinin qapçısı. Azal növbəti təhlükəli vəziyyət yaratdı Neftçinin qapçısı qarşısında. Sadəcə sonda alınmadı. Bu isə bir qədər əvvəlki epizodun təkrarı. Ki, bəlkə də qapçının başı üzərindən atmaq olardı topu. Ruslan Nəsirli. Yox, topa çətinliklə çatdı əslində.